Çox təəssüf ki, biz hələ də dəqiq bilmirik. Keşiş Baqrat nəyə nail olmaq istəyirdi? O doğrudan da Paşinyan hakimiyyətinə qarşı idimi, yoxsa tamamilə fərqli bir layihə idimi, yoxsa bəlkə elə Paşinyan hakimiyyətini gücləndirmək üçün təşkil olunmuş bir hərəkət idi və yaxud radikal daşnaqların və mümkün radikalların təşkilatlanmasının önünə keçmək üçün özünü radikal göstərib, əslində isə Ermənistandakı neqativ abuhavanı buxarlandırmaq üçün idimi. Amma mən düşünürəm ki, bu sualın cavabını bir qədər sonra tapacağıq, amma bir şey çox aydındır ki, bir sualın cavabı çox aydındır ki, artıq hər nə olursa olsun, bu məqsədlərdən hansı olursa olsun, heç birinə tam nail ola bilmədi Keşiş Baqrat. Ona görə də dünən onun doğulduğu, boyu başa çatdığı vətəni hesab olunan gömrüdə ona sual verdilər ki, deyirlər ki, sizin hərəkat yavaş-yavaş iflasa doğrudur gedir. Bu belədirmi? Onun isə cavabı bir oldu ki, siz gəlin, iştirak eləyin, getməsin. Yəni, əslində burada bir etiraf var idi ki, demək doğrudan da iflasa doğru gəlir. Gəlmirsiniz deyə yavaş-yavaş iflasa olur. Yavaş-yavaş iflasa uğrayır. Mən düşünürəm, bu mühim. Həm də bir məsuliyyət qoydu vətəndaşların üzərinə ki, siz gəlməsəz deməli bizim nəticəmiz də olmayacaq. Tamamilə doğru. Demək ki, Baqrat hələ əl çəkməyəcək, hələ bir müddət proseslərə davam elətiləcək və ikinci iflasın səbəbi və yaxud dediyim şübhələri yaradan ki, Baqratın əsl məqsədi nə idi? Mərkəzi hakimiyyət, yəni əsas hakimiyyətdə olan baş naziri hədəfdən yayındırmağa başlayıb son dövrlərdə, onun ayrı-ayrı qurumlarını hədəf alır. Bugün də saat 10-da deyir ki, biz artıq mərkəzi demək təhqiqat komitəsinin qabağında, prokuraturanın qabağında, yəni nə edəcəyik, biz orada aksiya keçirəcəyik. Yəni burada da göründüyü kimi artıq hədəf birbaşa baş nazir və onun kabineti deyil, ayrı-ayrı qurumlardır. Yəni bax, belə sapmalar var. İkincisi, bu əslində nəticə etibarilə mənə elə gəlir ki, Paşinyanın daha çox kilsəyə qarşı yönəlmiş bir hərəkət idi. Yəni, biz Keşiş Baqrat hərəkətini kilsənin içərisində yerləşdirilmiş Troya atı kimi də dəyərləndirə bilərik. Çünki kilsəni ən doğru fəth etmənin yolu onun içərisindən onu fəth etmək idi ki, mənə elə gəlir ki, Paşinyan da bunu bacardı. Üçüncüsü, dünən Müqəddəs Anna kilsəsinin qabağında demək, hər həftə, hər gün hesabat verir. Keşiş Baqrat və maraqlı bir ifadə işlətdi, ibadətə gələnlərə dedi ki, mən sizi azadlığa çağırıram. Bu da əslində erməni kilsəsinin ifşa olunması üçün çox maraqlı bir frazaydı. Nəticə itibarilə kilsə bütün dinlərdə olan müqəddəs tikililər, ibadət yerləri də təlqin olunan məsələ odur ki, siz ilahi hakimiyyətinin lehinə azadlıqlarınızı məhdudlaşdırın, itayət edin, ibadət edin, yəni bu azadlıqların məhdudlaşdırılması deməkdir. Belə olanda bir keşişin insanları, ibadət edənləri, iman gətirənlərə gəl belə demək mümkündürsə, azadlığa çağırması özü absurdun absurduydu, mənə elə gəlir ki, bu daha yenidən o kilsənin və din məfhumunun tamamilə darmadağın edilməsi idi. Bayaq göstərdiyiniz o sujet də çox maraqlı idi. Bunun əvəzində isə Paşinyan velosipedlə gəzib insanları azad olmağa çağırdı. Əslində, buna bir cavabı idi. Yəni, velosiped sürməsini ictimailəşdirməsi, dondurma paylaması, çiçək verməsi, Anna Hakopyan və digərlərinə. Biz, belə deyək də, bu etirazlar başlayandan Nikol Paşinyanın qəribə hərəkətlərini görürük, amma yəqin ki, bunun bir əsaslandırması var. Var, bəlkə də bizə qəribə gəlir. Baxın, mən elə gəlir ki, bu hərəkətlər Paşinyanın o fikrinin davamıdır. Hansı fikrinin davamıdır? Paşinyan dedi ki, siz dedi tarixi Ermənistanı yadınızdan çıxardın, real Ermənistana gəlin. İndi isə Paşinyan deyir ki, siz o xəyalınızdakı o azadlıqları buraxın getsin. Yəni, o azadlıqlar nədir, sizi hara aparacaq, bəlli deyil. Nəticə itibarilə azadlığın özü mücərrəd bir ifadədir. Azadlıq ilə asıllıqdır əslində, öyrədilmiş asıllıqdır sadəcə olaraq. Eləmi? Çünki azadlığı biz fəlsəfə baxımından şərh edəndə belə dedik. Ona görə Paşinyan o real azadlığa dəvət edir. Bax, deyir, gəlin, real azadlıq buradadır. Keşin dediyi azadlıq deyil. Amorf azadlıq, konkret azadlıq buradadır. Və üstəlik ikinci tərəfdən meydan oxuma idi ki, Paşinyan meydan oxur əslində. Bax, heç nədən qorxmuram, mən velosipedlə gəzirəm. Hətta orada maraqlı bir fraza var, deyir ki, bronizə edilmiş avtomobillərdə gəzmək insanı sıxır. Yəni, görürsünüz, mən açıq şəkildə xalqımın içərisində orada görürsünüz, velosipedlə sürəndə yandan insanlar da keçir. Yəni, o harasa ictimai bir yerdir. Baqrat Qastanyan da məsələsində münasibət bildirdi ki, biz çağırış edirik, o gedir velosiped sürür. Və dayanmağa çağırıb yeri gəlmişkən Paşinyanı bu proseslərlə bağlı. Bu Paşinyanın özünə məxsus cavablarıdır, mənə elə gəlir ki, və biraz Paşinyan, məndə artıq heç bir şübhə yoxdur ki,
Paşinyan xüsusi bir PR təlimi keçibdir Avropalılar tərəfindən. Buna yəqin ki, kurs keçilibdir. Bu hərəkətlər Paşinyanın özünün öz ağlına gələn hərəkətlər deyil. Və beləliklə, necə ki, vaxtı ilə o Zelenski Avropa təfəkkürü görünür. Avropa təfəkkürü göstərməyə çalışır və şüuratına mesajlar verir. Baxın, Avropalıların o siyasi PR fəlsəfəsi çox təsirlidir. Bəzən bizə gülməli gəlir, amma yaddaşda iz buraxır. Çünki şüuraltı yaddaşa, emosional yaddaşa xitab etməklə konkret obrazlar yaradır. Paşinyan əslində bu nedir? Ona görə də məncə PR ustası kimdirsə Paşinyanın, hətta imizmekeri kimdirsə, kimlərdirsə daha doğrusu, şübhəsiz ki, bunlar Avropalılardır. Ona çox yaxşı mesajlar verə bilirlər. İlk baxışda bu bir qədər allergik gəlsə də erməni ictimaiyyəti üçün, çünki müharibədən çıxmış emosional cəmiyyət üçün bunlar bəlkə də uyğun standartlar deyil. Amma buna baxmayaraq Paşinyan bunu çox yaxşı təqdim edir. Şüuraltı işləyir yəni. Şüuraltı işləyir və bir də görəcəksiniz ki, doğrudan da Paşinyan 21-ci ildə seçkini qazandığı kimi indi nəsə bir fövqəladə bir şeyə nail oldu.